Salam, hər vaxtınız xeyir. Mən bu gün sizə güvənin çətinsizlər üçün təşkil etdiyi 4-cü sınağın həllini izah edəcəyəm. Deməli, 1-ci tapşırıqda, yəni 26-cı tapşırıqda deyir ki, ədədin natural bölənlərinin sayını tap. Onun üçün mən 111-i sadə vuruqlarına ayırıram. Olur 3 * 37 və hər içinin kvadratı olduğuna görə olur 3-ün kvadratı * 37-nin kvadratı. Natural bölənlərinin sayını tapmaq üçün dərəcələrin üzərinə 1-ci gələrək bir-birinə vurmaq lazımdır. Deməli burada da olur 3 vur 3 edir 9. C variantı. İkinci testdə deyir ki, kvadrat tənlikdə kökləri verilir. C-ni tapın deyir. Biz bilirik ki, V7 yörəmə görə C köklərin hasilinə bərabərdir. Yəni, mənfi 3 vurulsun 2. Bu deyilir, mənfi 6. Bu da C variantı. Üçüncü də, A çoxluğu B çoxluğuna daxildir. NA 10 dənədir, NB 20 dənədir. Bizdən ikisinin birləşməsini soruşur. Əgər A çoxluğu B çoxluğuna daxildirsə, elə bunların birləşməsi B çoxluğunun özünü verir. Deməli 28-ci 29-cudur. 28-ci tapşırığın cavabı bu 27 idi. Olur ilə 20 dənə. 20 dənə də olur C variantı. Üçbucağın tərəfləri verilir. Orta xətlərin əmələ gətirdiyi üçbucağın də periometrini tapın. 4-cü də deməli perimetr bu tərəflərin yarısına bərabərdir. Niyə? Çünki orta xətt hər tərəfin yarısına bərabərdir. 5-in yarısı eləyir 2.5, üstə gəl 7-nin yarısı eləyir 3.5, üstə gəl 8-in də yarısı eləyir 4. Bu eləyir 6, altı. 6-nın üstünə 4 gələndə də eləyir 10. On. 10 da oldu B variantı. Növbəti tapşırıqda bölməməlidir. Yəni hesablamada əsaslanmanı yerinə yetirmək üçün Demə, kəsrlərin hesablanması qaydasını istifadə etməliyəm. 5/2-ni bölür 6-ya. 6-ya bölmək 1/6-ya bölməkdir. Çıxılsın 4-ü vurur 5/12-yə. 5/12-yə vurmaq isə onun tərsinə, yəni 12/5-ə vurmaqdır. Bərabərdir. Burda deməli ixtisar eləsəm qalır 15-də 1. Çıxılsın. Burda da ixtisar eləsəm 3 qalır, qalır 3-də 5. 3 ilə 5-ə ortaq məxrəc olur 15. də 1-i çıxılsın 15də 25 olur budur. Budulıq mənfi 15də 24. İxtisar gedir qalır mənfi 3 ixtisar gedir 5də 8. Mənfi 5də 8 də uyğun gəlir A variantına. Şəkli əsasən deyir trapesiyanın bu AD tərəfini tapın. Hə-hə. İndi baxaq biz burada nəyə? Şəkildə 31də MF-i tapaq. MF = baxın ABC üçbucağında bu üçbucaqda MF orta xəttidir. Orta xətt parallel olduğu tərəfin yarısına bərabərdir. Deməli bura 2dirsə MF-imiz oldu 1. Eyni qaydı ilə baxıram. EN tərəfini tapmaq üçün deməli BCD üçbucağında da yenə bura orta xəttdir. Yenə orta xətt həmən bu parallel olduğu tərəfin yarısına bərabər. Deməli bu da 1dir. Onda alıram ki MN orta xətti bərabərdir 1 üstəgəl 3 üstəgəl 1-ə. Bu da elə 5. Orta xəttin xassəsinə əsasən BC + AD bölünsün 2 = orta xəttdə, yəni 5-ə. BC-nin qiymətini bizə verib. 2 + AD-yə yazıram, bərabər 2-ni də 5-ə vururam. Burdan da görünür ki, AD bərabərdir 8 olmalı idi ki, verilən şərtlər ödənsin. Deməli, bu da oldu yenə C variantı. 32-ci tapşırıqda üçbucağın bərabər tərəfli üçbucağın tərəfini 30% artırdıqda onun perimetri necə dəyişir? Deyil? Deməli, bərabər tərəfli üçbucağın tərəfinə a götürürəmsə, bunun perimetri oldu P = 3a. İndi tərəfi 30% artıranda eləyir 1.3a. Yeni perimetri tapanda 3 vurulsun 1.3a yazmalıyam. Və burada yenə də 1.3-ü qabağa gətirirəm, yəni vurğuların yerini dəyişirəm. Vurulsun 3a yazıramsa, deməli baxın 3a perimeter idi. Perimeter 1.3-ə vurdum. Deməli perimeterdə yenə də 30% artdı. 30% artdı, uyğun gəlir B variantına. Əli qiyməti 900 manat olan televizorun əvvəlcə 30%-ini ödədi, sonra qalan pulu 5 hissəyə böldü. Deməli burada biz bilməliyik ki, Əlinin 900 manat 9 manatı aldığı kompüterin neçə manatını ödəmişdir bu 30%-ni. Nə qədərini ödəməmişdirsə? Əgər 30%-ni ödəyibsə 70%-ni ödəməyib. Deməli, ödəməmiş məbləği tapaq birinci. 7 dəfə də 9-u eləyir 630. Həmin bu 630-u 5-ə bölüb. 630-u da 5-ə bölürəm görüm hər hissiyə nə qədər düşür. 10-da da 5 2 dəfə eləyir 10. 10, 10 burada qalır. 3 30-da da 5 6 dəfə. Deməli, hər hissiyə 126 manat düşür. 126 manat ödəsə, 5 dəfə, 5 təfiyə, deməli kompüter borcunu ödəyib bitirmiş oldu. 126 variant, A variantının güncəri 126 manatdır. Növbəti tapşırıqdır. Deyir x shiftdir 0-dan ifadəni kökdən çıxardın 34. Deməli 32-ni 16 belə yazaq. 32-ni yazaq. 16 * 2 * x üstünü 6-nı də yazıram, x üstü 3-ün kvadratı kimi * y qalır bərabərdir. Burada 16-dan kök çıxır 4. X mənfi olduğuna görə x kubu çıxır tək dərəcədəndə. Ona görə də mənfi x çıxmalıdır. Mənfini verirəm kəsrin qabağına. X-i də yazıram burada və yerdə qalanlar da kök altında qaldı. Demə, -4x kök altında 2y. Bu da olur A variantı. Aşağıdakı ədədlərdən neçəsi irrasionaldır deyir. Bu rational ədəddir, yəni adi kəsirdir. Adi kəsrə çevirmək olar. Kökdə 5 kökdən çıxmır, deməli irrasional ədədlərimizdən 35. Kökdə 5 də birincisidir. Sonra pi irrasionaldır. Çünki dövrü yoxdur. 1.21-dən kök çıxır, irrasional deyil. 36-da 25-dən də kök köht çıxır. Kökdə 12 - kök 3-ə baxaq. Kökdə 12 - kökdə 3. Kökdə 12-ni göstərirəm. 4 vuruqlu 3 kimi kökdən çıxar. 2 kökdə 3 çıxılsın kökdə 3. Cavab eləyi kökdə 3. Demə bu da irrasional oldu. 1, 2, 3 dənə irrasional ədədimiz var, A variantı. Növbəti məsələ. 5 kökdə 3 hansı iki tam ədəd arasında yerləşir? Bunun üçün mən 5-i kökə salmalıyım. Deməli 30 6-cı tapşırıqda. 5 kök altında 3 bərabərdir kök altında 25 vurulsun 3-ə o da bərabərdir kök altında 75-ə. Kök altında 75-dirsə, kök altında 75-dən sonra kökdə 81-dən kök çıxır. Deməli 9. Və bundan qabaqda 64-dən kök çıxır. Bu da elə isə 8. Deməli 8 və 9-un arasında yerləşən ədəddir kökdə 75. Bu da oldu yenə C variantı. Sonra verilmiş faktoranın qiymətini hesablayın. Deməli a-nın b-nin qiymətini yerinə yazaraq hesablayıram 37. Yazıram kökdə 3 bölünsün kökdə 3 çıxılsın 2 üstəgəl kökdə 3 bölünsün kökdə 3 üstəgəl 2 bərabərdir. Bunlara ortaq məxrəc gətirməliyəm. Elə ortaq məxrəc bunlardan hasil olur. kökdə 3 çıxılsın kök 2 vurulsun köklü 3 + 2 və ortaq məxrəci yərirəmsə surəti vurmalıyam ikinci kəsrin məxrəcinə yəni köklü 3 + 2-yə bu bir surəti də vurmalıyam birinci kəsrin məxrəcinə yəni köklü 3 - 2-yə bərabərdir. İndi məxrəc bizə verir köklü 3-ün kvadratı yəni 3 Bir dəqiqə bu ikilər də kökdədir. Bular hamsa kökdədir. Hə. İndi baxıram. Köklü 3 kvadratı 3, 2-nin kvadratı 4, 3-ü çıxılsın 2. Məxrəcdə qaldı, yəni məxrəcdə 1 qaldı. Surətdə də baxsam, deməli köklü 3 köklü 3ə vuranda eləyir 3. Köklü 3-ü 2-yə, köklü 2-yə vuranda eləyir üstəcə köklü 6. Sonra burada yenə eləyir 3, bir-birinə vuranda da olur çıxılsın köklü 6. Bu köklü 6-lar altı da islaq gedir, 3-dən də toplanmadı. 3-nə 3-ü toplayanda 6 eləyir, 6-nı da 1-ə böləndə eləyir cavab 6. Altı. 6-cı cavab oldu. B variantı. Növbəti məsələdə A, e, D1 və D2 düz xətləri paralleldir. Paralelisonda bu doğruları kəsəndir və bu bucaqla da bu bucaq çarpaz bucaqlardır. Daxili çarpaz bucaqlar bir-birinə bərabər olduğundan, deməli yazıram 4x - 20 = x + 40. X-i bu tərəfə keçirəcəm. 3x = 20 də bu tərəfə keçir olar 60. X də bərabərdir 20. Çadım bir tənlik A variant. 39-cu tənlikdə deyir, tənliyi m parametrinin hansı qiymətində natamam kvadrat tənlikdir? Biz bilirik ki, natamam kvadrat tənlikdə a mütləq olmalıdır, amma b ilə c-nin biri olmamalıdır. Deməli, burada c-ni dəyişdirənlərmə artıq 5-də, amma m/3-ün olmamağını təmin eləmək olar. Yəni m/3 = 0 olmalıdır ki, şey olmasın. Burada da alıram ki, m = -3 olanda deməli bu doğru, B variantı. Üç bucaqlı üçbucağın hipotenuzunu verib bizə. 3 sm. Katetlərdən biri kökdə 2-nin 2 mislidir, yəni 2 kökdə 2-dir, 2 misli. Digər kateti tapım. Pythagoras teoremini tətbiq eləsəm, deməli burda x götürürəm. x bərabərdir. x-in kvadratını yazaq. 3-ün kvadratı 9 - 2 kökdə 2-nin kvadratı Yəni 8. 9-dan da 8 çıxanda 1 alınır. x də bərabərdir kök altında 1-ə. Kök altında 1 deyə cavab eləyirik 1. A variant. 2-də ABC üçbucağında iki bucağın təm bölənləri arasında qalan kör bucaq 120 dərəcədir. Deməli iki dənə bucağın təm böləni iki bucağın təm bölənini çəkirəm. Bu təm bölənlər arasındakı qalan bucaq 120 dərəcədir. ABC dərəcəsini soruşur. Deməli B bu B-dir. A C, A B C. <coughs> A, A B C bucaqları arasındakı təm bölən 120 dərəcədir. A B C-nin soruşur, yəni bunu elə bu dolası 120-nin yarısı, yəni 60-a. Yəni üçbucaq bərabər tərəfli üçbucaqdır. D variantı. Yəni bərabər tərəfli olmaya da bilər. Sadəcə bu 120-dirsə Deməli bura düşür 30 30, 30 30-sa bunlar da 60 60 olur, yəni bütövləri. Yön də təpə bucağı da qalır 60 dərəcə. Növbəti məsələmizə baxaq. Deməli 42-də qalmışdıq. Düzbucaqlı üçbucağın hipotenuzuna çəkilmiş median və kiçik kateti 5-dir. 42. Deməli düzbucaqlı üçbucaqda hipotenuza çəkilmiş medianı verib bizə 5 deyir ki, bu medianin betonunun yarısıdır. Onun da bütün hipotenuzumuz olur 10. Və kiçik katet də de deyir 5-dir. İndi deyir ki, 5 olarsa onun kiçik iti bucağını tapın. Bu 10-dur, bu 5-dirsə, yəni yalnız 30 dərəcəli bucaq qarısındakı katet hipotenuzun yarısıdır. Bu 30-dursa, digər iti bucağımız olur 60, kiçik iti bucağı tap dediyinə görə 30-u götürürəm. C variantı. Ay, şi, bucağın tərəfləri ardıcıl üç ədədlərdir və perimetri 30-dur. Ardıcıl cüt ədədlərin birini a götürürəm, birini a+2 götürürəm, birini də a+4 götürürəm. Və bu perimetri istə, deyirsə üç tərəfi toplamalıyam, bərabərdir 30-a. 3a+6=30-a. 3a=24-a. a da bərabərdir 8-ə. Böyük tərəfini tapın deyir. Böyük tərəfi də a+4 götürmüşdüm. Deməli 8-in üstünə də 4 gələndə eləyir 12. A variantı. 4 dördüncü parametr e, a parametri hansı qiymətində tənliyin sonsuz sayda həlli var? Xətti tənliklərin sonsuz sayda həllinin olması üçün əvvəlcə x-ləri bir tərəfə yığaq. ax - 4x = 5a - 20. Burdan x-i çıxardıram. Olur a - 4 = buradan da 5-i çıxardıram, yenə a - 4 eləyirik. Tənliyin həll eləmir, x-i tapmaqdır. X-i tapmaq üçün kəsi nalın buruğa bölürəm a - 4-ə. İndi burda a - 4-lə düz bir ixtisar gedir, amma tənliyin sonsuz sayda həlli olması üçün bunların ikisi də 0 olmalıdır. Surət də 0, məxrəc də 0 oldu, tənliyin sonsuz sayda həlli olur. Deməli burdan da alıram ki, a = 4 olanda. İçi də 0 olur, 0/0 sə tənliyin sonsuz sayda həlli olma şərtidir. 45-ci tapşırıqda böyük çevrənin radiusu 10 sm-dir deyir. Sonra bizə deyir ki, və çevrənin mərkəzləri arasındakı qalan məsafə 7-dir. Deməli, AK məsafəsi 45-də. Belə deyək, OA = 10. OK = 7. Onda K balaca r = AK-ya. AK da = 10 - 7, o da = 3. -ə. Deməli, balaca çevrənin radiusu 3-dür mərkəzindən kiçik çevrəyə qədər qısa ən qısa məsafəni tapın. Deməli hardan? Böyük çevrənin radiusu 12, çevrənin mərkəz arası məsafəyə 7 sm olarsa, böyük çevrənin mərkəzindən kiçik çevrəyə qədər, yəni bura nə soruşur? Bu bələci yeri. Bu bələci yeri tapmaq üçün mən tapıram, deməli r-in 2 qatını Yəni radiususa bu diametri də olur 6. Onda bu beləcə yeri tapmaqdan ötürü yazıram x də bərabərdir 10 - 6 o da bərabərdir 4-ə. A variantı. Kökləri -5, 4 olan kvadrat tənliyi göstərin deyir. Köklərin cəmi əd şəri ilə götürülmüş ikinci əmsal -5 + 4 = -1-dirsə, deməli b-si bunun 1-dir. -5-i 4-ə vururam elir -20. Deməli csi də bərabərdir -20-yə. Bsi 1, csi -20 olan tənlik isə B variantıdır. Kəsişən vətərlərin xassəsidir. Burada da kəsişən vətərlərin uyğun tərəflərinin hissələri bir-birinə bərabər olmalıdır. 47-də. Deməli x 3-ü vururam 8-ə. 3 vur * 8 = 4 * k-n. Buradan da alıram ki KN = 6-ya. İndi bizdən CN-ni soruşur. CN də bərabərdir 6^4, o da bərabərdir 1296. 47-ci tapşırığın cavabı A variantı. Burda da deməli kəsəçən və tə, belə deyək. Çevrəni toxunan və kəsən verir. Toxunan və kəsənin arasında qalan bucaqda 30 dərəcədir, 48-də. Deməli çevrəni çəkirəm. Bir dəfə burdan toxunan Bir dənə də burdandan keçəsən. Bura yazır m, burada verib 30. İndi baxın, bu da mərkəzdən keçir. Mərkəzdən keçirsə yarım çevrədə. Yarım çevrədə sonda burdandan bura qədər olan qövs olur. 180 - m. İndi bizə deyir ki, <coughs> qövsin uzunluğunu tapın. Bunun üçün nə eləmək lazımdır? Deməli 30 dərəcə bərabərdir böyük qövsdən kiçik qövsü çıxıb yarıya bölməliyəm

49-cu tapşırıqda B parametrin hansı qiymətində kvadrat tənliyin 2 bərabər kökü olur? Kvadrat tənliyin 2 bərabər kökü olması üçün diskriminantı bunun 0 olmalıdır. Diskriminantı tapaq. 4-ün kvadratı 16 - 4-ü də 2B-yə vuran da eləyirik. 8B bərabərdir 0 olmalıdır. Buradan alıram ki B də bərabərdir 2-yə. C variantı skan 0 olanda tənliyin 2 dənə bir-birinə bərabər kökü olur. Düzbucaqlının xarici bucaqlarının üçünün cəmi 359dsa, 4-cü xarici bucağın e, qonşu olan daxili bucağı tapın. Ha, hə, deməli, üçü bir yerdə 359dsa, alfa 4, yəni 4-cü xarici bucaqda 360-dan 359-u çıxıram, eləyi 1 dərəcə. Və birinin də qonşusu 180 dərəcədən 1 dərəcənin çıxanda eləyir 179 dərəcə. 179 dərəcə də uyğun gəlir A variantına. Testlər haqqında bu qədər. Sağ olun. Gəlin də görüşərik inşallah.